Rusya Zengezur'daki qüvvələrinin sayını artırdı. Rusiyanın Ermənistandakı səfiri Sergey Kopırgin Zengezur vilayətinin qubernatoru Melikset Pakosyanla görüşüb. Bu barədə məlumatı Rusiya səfirliyinin mətbuat xidməti yayıb. Tərəflər Azərbaycanla sərhəddəki vəziyyəti müzakirə ediblər. Kopırgin görüş zamanı Rusiyanın bölgədəki sərhədçilərinin sayını artırdığını bildirib. Qeyd edək ki, uzun müddətdir sərhədlərin delimitasiya və demarkasiyası prosesi ilə bağlı danışıqlar aparılmasına baxmayaraq, Ermənistan müxtəlif təxribatlar törədərək buna maniyə yaradır.